Salam, xoş gördük hər biriniz, hörmətli müəllimlər və müəllimliyə namizəd olan şəxslər. Bugün sizlərə sertifikasiya imtahanında istifadə olunmuş suallardan bir neçəsini izah edəcəm. Deməli, iki seans olub bilirsiniz ki, səhər və günorta seansı. Səhər seansında olan suallardan da müəyyən qədər əldə elədiklərim var, onları da sizlər üçün paylaşacağım. Amma 4 sual sertifikasiya 2023-də istifadə olunan günorta Azərbaycan dili və ədəbiyyat fənninə düşən konkret suallar olduğu kimi, yəni cümlə-cümlə necə düşübdür, o formada mən bura qeyd eləmişəm. 4 dənə sualdır. İstədim bunu sizdən bölüşüm. Kimin sualı, kimi qaranlıqlı qalan məqamlar olubsa, aydınlaşdırmış olaq bunu da. Baxaq, cədvəl əsasında uyğunluğu müəyyənləşdirin. Belə bir sualdır. Bizə fəaliyyətlər təqdim ediblər və bu fəaliyyətlər əsasında formalaşdırılan təfəkkür növlərini istəyir bizdən. Biz əvvəlcə təfəkkürün növlərinə xülasə eləyək. Təfəkkürün növləri məntiq, tənqid və yaradıcıdır. Ən azından bunlara diqqət eləmək lazımdır birinci növbədə. Qoyulmuş məqsədə görə addımları müəyyənləşdirir. Qoyulmuş məqsədə görə addımları müəyyənləşdirir. Bunun qarşısına yazılıb da deduktiv və arzıl düşünmə. Məqsədə görə addımları müəyyənləşdirirsə, burada təfəkkürün növü məsələsi vurğulanmayıb. Nə məntiq, nə tənqid, yəni yaradıcı düşünmə. Burada deduktiv və arzıl veribdir. Bunlar heç ümumiyyətlə təfəkkür növü deyil birincisi. Sadəcə düşünməni, təfəkkürü inkişaf elətdirən düşünmə formalarıdır. Burada addımları müəyyənləşdirməyə ən azından arzıl düşünməyə var, amma deduktiv mübahisəlidir. Ona görə 1 olmaz. 2. Sadə problemin səbəbini və həlli yolunu müəyyənləşdirir. Sadə problem nə ola bilər? Evdə məsələn işıqlar sönüb, nə bilim telefonun zarətkası qutarıbdır, nə bilim tutalım maşının benzini bitibdir və s. Yəni belə sadə problemin səbəbini və həll yolunu müəyyənləşdirin. Müəyyən siz vəsaitə baxsanız, bu vəsaitdə bu sualı oxşar bir nümunə var əslində. Oradan diqqət eləsəz, görərsiniz ki, məhz bu da göstərilibdir məntiqi təfəkkürün içərisində. Üçə baxıram, müxtəlif məkan və zamanda baş vermiş hadisələr arasında oxşarlığı müəyyənləşdirir və nümunələrlə əsaslandırır. Bu, analoji düşünmədir, tamam. Yəni, analoji düşünməyə əsaslanır, amma nümunələrlə əsaslandırır, nümunəsi tənqidi düşüncə yox, elə bu da məntiqi düşünmə hesab olunur. Yəni, buna nümunədir. Daha sonra burada ümumiyyətlə təfəkkür növü gördüyümüz kimi analoji təfəkkür növü də deyil. Ona görə 3-ü də çıxıram mən burada variantdan. 4-ə baxıram. Problem yarananda çevik dəyişiklik edir və problemi səmərəli həll edir. Yəni bu düşünmə, yəni bir növ desək ki, sürətli düşünmə bacarığını vurğulaya bilərik burada. Şagird tez bir zamanda obyektiv çiviklik nümayiş elətdirir və problemi səmərəli yolla həll edir. Pərakəndə şəkildə həll eləmək tənqid düşüncəyə ziddir. Problemi səmərəli şəkildə həll etməyə bacarır. Tənqidi düşünmə bacarığının nümunədir. Bir də ən çox burada səhv yazılan fikirlərdən biri 5-dir. Mənə deyilir ki, mənim niyə görə 2, 3, 4 yox, məhz 2, 3, 5 olur. 2, 3, 4 yox, 2, 4, 5 olur. 5-də deyil, araşdırma aparır və o araşdırmanın nəticəsində həll yolları məsələn topluyor və bu həll yollarını müəyyənləşdirəndən sonra onların bir neçəsini seçir, səmərəli şəkildə istifadə edib problem həll edir. Yəni, problemi demir səmərəli həll edir. Deyir ki, o bir neçəsindən səmərəli şəkildə istifadə edə bilir. Yəni, burada şagird araşdırıb, yəni həll yolları tapıb daha sonra bunu edir. Yəni, həll yolları tapmaq, ideyaları bir araya gətirmək də aiddir məhz hansı düşüncəyə, belə deyək də, divergent düşünmədir. Yəni, həll yolları müəyyənləşdirməyə imkan verir. Ona görə də bu sualda 5-də də yaradıcı düşüncə bacarığının heç bir çıxıntısı yoxdur. Və bir də primitiv məntiqlə də gedə bilərdik. Bizə təfəkkür növlərini soruşur. Bizə təfəkkür növləri məntiq, tənqid, yaradıcıdır. Ona görə 2, 4, 5 belə də verə bilərdik. Ona görə doğru cavabımız oldu. 2, 4, 5 B variantıdır cavabımız. Əziz müəllimlər, eyni zamanda sertifikasiya miqaz araşan şəxslər də yararlana bilər bu suallardan. 2, Hüseyin Cavidin İblis faciəsini yazmaqda məqsədi nə idi?
Biz izahlarımızda da deyirik ki, əgər biz müəllifin mövqeyini ortaya qoyuruqsa, müəllifin düşüncəsini, müəllifin fikrini, müəllifin çatdırmaq istədiyini, müəllif nə demək istəyir, müəllif filan obrazı yaradaraq nə demək istəyir və yaxud da müəllif tutalım ki, filan obrazı yaradıbdır və bununla da bunu çatdırır. Və uşağa sual verir ki, müəllif burada hansı fikir çatdırması? Yəni belə bir məqamlara əgər vurğuluyuruqsa, yəni rahat, rahat, könül rahatlığının gedin götürün təhlil. Cavab olacaq təhlil. Burada da məhz Hüseyin Cavid İblis faciəsini yazmaqda məqsədi nədir sualını verirsə, deməli biz müəllifin məqsədini müəyyənləşdiririk. Yəni müəllifin məqsədi müəllifin mövqeyidir. Ki, yəni müəllif burada bu əsərdə bunu demək istəyir, bunu çatdırmaq istəyir, bunu çatdırmaq istəyir. Nə verdik biz buna? Demək ki, verdik biz buna təhlil etmək və konseptual bilik. Cavabımız oldu 5-də. İkinci sualda B variantı, bu sualın cavabı belədir. Yəni düşünə bilərsən, məlum axı elə deyil. Yox, cavab belədir. Yəni bu 100%-dir. Yəni başqa tərəfi də yoxdur. Yəni bunu bir yerə qeyd edin, o əsasdır. Bax, onunla səsləşə bilən, onunla məzmun etibarilə yaxın olan fikirlər yazın, bayaqlam sadaladım. Yazın bir yerə, qarşınıza ola bilsin ki, çıxar, miqdədə işinizə yarasın. İnşallah ki, yarayar. 3. Öllər əsərində Şeyx Nəsrullah və onu ifşa edən Kefli İskəndər obrazları arasında olan dramatik çəkişmələrdə müəllifin mövqeyinə münasibətini əsaslandır. Bloom taksonomiyasının hansı mərhələsi ilə sıx bağlıdır bu tapşırıq? İndi məsələ nədən ibarət? Öllər əsərində Şeyx Nəsrullah və onu ifşa edən Kefli İskəndər obrazları arasında olan dramatik çəkişmələrdə müəllifin mövqeyini müəyyənləşdir desəydik, onda tamam, razıyam. Götürərdim nə? Təhlil etmək konseptual. Amma mən burada onu demirəm. Mən burada deyirəm ki, müəllifin mövqeyinə münasibətinizi əsaslandırın. Yəni burada münasibəti əsaslandıran şəxs məsələn şagirdin özüdür. Şagird öz münasibətini əsaslandıracaq ki, müəllif belə yanaşıb, o mövqeyi belə qoyubdur. Məsələn, müəllif Hüseyin Cavid əsərində Arif obrazını yaratmaqla bunu demək istəmişdir. Bunu tapdım. Amma mən Arifi yaratmaqla onun məqsədinə, yəni onun mövqeyinə öz münasibətini bildirəm ki, əslində Cavid bunu eləməklə düz eləyib. Həqiqətən də onu beləyərək o ortaya qoyub ki, bir insan necə dəyişə bilər, onun nəfsi necə dəyişə bilər. Yəni bunu demək. Görsün, bu artıq mənim öz dəyərləndirməmdir. Və cavab nə olacaq burada? 3-də C variantı olacaq. Yəni biz çoxumuz gedib yapışırıq əsaslandır feilindən və bu da bizi çaşdırır. Əzbərləyirik. Situasiyanın məzmununa diqqət edin. Düzdür, yəni mübahisəyə açıq olan bir sual var idi. O sualla da bağlıca birinci seansda olan bir sual var idi. O sualla da bağlı bir mən bir video rolik çəkəcəm, paylaşacağım. İnşallah onu bir dənə dəqiqləşdirim əsas, onunla bağlı qeydlər verəcəm. Sə çox önəmlidir bu. Yəni gözlənilir. Yəni sertifikasiyada mən miqdə gözləyirəm bu tipli sual olacaq. Cavabımız oldu. 3-cü sualı C variantı. Gəldik 4-cü sualımıza. 4-cü sualımız belədir. Bu ümumi sinifdə yarana biləcək situasiya ilə bağlıdır. Deyə son zamanlar müəllim müşahidə eləyir ki, şagirdin əhval-ruhiyyəsi aşağıdır və dərsə maraq göstərmir. Əvvəla sinifdə gəl belə bir vəziyyət yaranıbsa, qəti şəkildə şagirdi mühakimə eləmək olmaz. Şagirdi ümumiyyətlə hər hansı bir problem varsa, birinci növbədə problemin səbəbini araşdırmaq lazımdır ki, yəni bu niyə baş verib, nəyə görə baş verib, onu ortaya çıxarmaq lazımdır. Yəni birinci növbədə problemin yaranma səbəbini araşdırmaq lazımdır. Obyektiv yanaşda, yəni öz subyektiv əşi, mən deyirəm, dərs keçirəm, sənin fikrin başqa yerdədir, mən bilim, dərsə qulaq asmırsan, marağın yoxdur, mühakimə olmaz. Problemin səbəbini öyrənmək lazımdır və bunun üçün də müəllim neyir? Şu an özü ilə fərdi söhbət eləyir. Dostu ilə, valideyni ilə söhbət eləyir. Və yaranan problemi axır ki, tapır. Hə, deməli, uşağın problemi bu imiş. Nə imişsə, yəni. Və müəllim onunla söhbət eləyir. Yəni, problem səbəbini biləndən sonra müəllim onunla demək ki, söhbət aparır. Stasiya bura qədər imiş. Üzr istəyirəm. Dırnaqşarəsini bura artıq qoydum. Hə. Demək ki, daha sonra şagirdə psixoloji və emosional dəstək nümayiş elətdir. Artıq problemi bilir axı müəllim. Deməli, müəllim burada atdığı addım düz addımdır mı? Bəli, düz addımdır. Problemin bu şəkildə həll olunması müəllim haqqında hansı informasiyanı verir? Yəni, müəllim fəaliyyətini necə dəyərləndirir? Yəni, müsbətdir, yəni yaxşıdır və müəllim nə etmiş oldu ki, bu vəziyyəti
düzəldə bildi, problem həll eləyə bildi. Ada yazır ki, müəllim bu fəaliyyəti şagirdin təhsil tələbatının ödənilməsi, problem həll etmə, qərar aidiyyat olmayan bir fikirdir. Şagirdə qərar qəbul etmə bacarığı formalaşır məgər? Şagirdə problem həll etmə formalaşır məgər? Xeyr. B. Zəruri hallar istisna olunmaqla müəllim peşə vəzifəsinin icrası ilə bağlı olaraq informasiya məxfiliyi qoruyur. Nəyə məxfiliyini qoruyur ki? Burada nəyə gizli saxlayır ki? Belə bir məqam yoxdur. Aidiyyatı olmayan bir fikirdir. Müəllim sinifdə sağlam psixososial mühit yaradır. Çox adam yazanlar bunu yazıblar. Tamam, bura qədər düzdür. Sosial psixoloji mühiti yaxşılaşdırır. Amma deyib burada onun çalışdığı müəssisəyə etibarlılıq nümayiş etdirdiyindən xəbər verir. Burada müəssisəyə etibarlılıq nədir? Müəssisəyə nə müsbət fikir verir? Müəssisəyə nə nətər etibarlılığının maddiyyatı yoxdur. C-nin də. D-yə baxaq. Bu situasiya ondan xəbər verir ki, müəllim sinifdəki şagirdlərin fikir və düşüncələrinə hörmətlə yanaşır. Demək, D-da yazılan fikir uşağın, biz məgər uşağı qulaq asmışıq mı, uşağı dinləmişik mi ki, ona biz öz hörmətlə yanaşmağımızı göstərək, onun fikrini axıra qədər dinləsəydi, yeləsəydi, bu hörmət nümayişlətdirmə olardı. Aidiyyatı yoxdur. E-də deyək ki, cavabımız E variantında gizlənibdir, yoldaşlar. Deməli, E variantı niyə görə cavabdır? Yazılıb ki, müəllim pedagoji situasiyaları və pedagoji prosesi dərk edir. Yəni, yaxşı müəllim, effektiv müəllim bilir ki, problem olanda səbəb araşdırmaq lazımdır, niyəsini bilmək lazımdır. Yəni, müəllim pedagoji situasiyanı və prosesi dərk edir və baş verən situasiyaları obyektiv qiymətləndirmək bacarığını nümayiş etdirmiş olur. Yəni, məsələni obyektiv qiymətləndirir ki, həmin bunun səbəbini öyrənməliyəm, birdən-birə mühakimə eləmək düzgün deyil, qarşımdakı adamı anlamalıyam. Yəni, ona görə məsələ obyektiv yanaşır, bu da onun pedagoji prosesdə ustalığından xəbər verir. Ona görə burada dolğun cavabımız məhz olacaq E variantı. 4 sual idi, bu qədər əziz müəllimlər. Ümid edirəm ki, işinizə yaradı. Kiminsə səhv sualı idisa, kiminsə düzgün sualı idisa, aydınlıq gəldi. Çalışacağım ki, digər suallar mənim yadıma düşdükcə, ümumiyyətən, belə deyim də, mənə deyildikcə, mən bunları vaxt olursa sizlə bölüşüm. Bir də əgər kimlər imtihanda iştirak edibsə, sual yadındadırsa, mənə nömrəmə əlaqə saxlaya bilər, əlaqə saxlasın, yazsın mənə sualı, mən o sualına bağlı şərhlər verməyə çalışım sizə. Mən əlaqə nömrəmi bura qeyd edirəm. 051, deməli, 051, 386, 45, 26. Mənim əlaqə nömrəm budur, WhatsApp-dır, işləyir daim olaraq. 300 bura düşməyib. Əlaqə saxlaya bilərsiniz bundan. Yəni, nə qaranlıqlı qalsa soruşa bilərsiniz. Yəni, sual yadınızdadır, amma cavabı bilmirsiniz. Düz yazmışsınız, yoxsa səhv bildirə bilərsiniz. Bu qədər. Özünüzə yaxşı baxın. Uğurlar.